Şəkər xəstələri ildə bir dəfə mütləq qaraciyər müayinəsindən keçməlidir. Bu sözləri STV xəbərin qonağı olan Baku City Hospitalın cərrah hepatoloqu, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Şəkərli diabetli xəstələrdə damar patologiyaları ortaya çıxdığı üçün, bu tək digər orqanlarda olduğu üçün qaraciyərə də yansıyır. Ona görə şəkərli diabetli xəstələrdə mütləq qaraciyər yoxlanılmalıdır. Ən az ultrasəs müayinəsindən, amma hər hansı bir patologiya görünərsə, xəstədə qaraciyər yağlanması təsdiqlənərsə, mütləq qaraciyər elastografiyasından keçməlidir bu xəstələr. Çünki şəkərli diabet olan xəstələr qaraciyərdə ciroz yaranma faktoru bir ilk növbədə riskdir. Həmçinin cərrah hepatoloq şəkər xəstələri ilə yanaşı, artıq çəkidən və xroniki xəstəliklərlə bağlı daimi dərman qəbul edənlərin də ildə bir dəfə qaraciyər müayinəsindən keçməyinin vacibliyini vurğulayıb. Xatırladaq ki, cərrah hepatoloq tibb üzrə fəlsəfə doktoru Sevinç Salahovanın qaraciyər müayinəsindən keçmək üçün əlaqə nömrələri 050 315 17 17.